Ölkədə sahibkarlığının inkişafına dəstək məqsədi ilə kiçik və orta biznesin dostları şəbəkəsi yaradılıb. Kiçik və orta biznesin dostları mikro, kiçik və orta bizneslə məşğul olan sahibkarlara biznesin qurulması, mövcud sahibkarlıq fəaliyyətlərinin genişləndirilməsi, dövlət dəstəyi mexanizmlərindən istifadə və ümumilikdə bizneslə bağlı hər cür yardım edirlər. Kiçik və orta biznesin dostları regionlarda fəaliyyət göstərən sahibkarlıq subyektləri ilə birbaşa ünsiyyətdə olur. Onların inkişaf təşəbbüslərinin, potensial imkanlarının müəyyən edilməsi və reallaşdırılması, kiçik və orta bizneslə məşğul olan şəxslərin hüquqlarının müdafiəsi istiqamətində fəaliyyət göstərir. Yarana biləcək problemlərinin həllinin dövlət sahibkar əməkdaşlıq platformasında yerində operativ həllinə kömək edirlər. Hazırda Bakı, Gəncə şəhəri və ölkənin 7 rayonunda ümumilikdə 11 KOB dostu çalışır. Gəncə şəhərindəki KOB dostu işə başlamasından az müddət ötsə də, regionda fəaliyyət göstərən mikro, kiçik və orta sahibkarlıq subyektləri ilə bir sıra görüşlər keçirir, onların müraciət və təkliflərini dinləyir, suallarını cavablandırır. KOB dostu qısa müddət yarandığına baxmayaraq, kifayət qədər kiçik və orta biznes sahibkarlarının müraciətlərini, onların dövlət və maliyyə resurslarına çıxışınla bağlı köməkliyini göstərmişdir. Hədəfimiz Gəncə şəhərində və ətraf rayonlarda fəaliyyət göstərən mikro, kiçik və orta sahibkarlığın dəstəyi, onların maliyyə resurslarına çıxışına dəstək vermək, onlara qanunvericiliklə bağlı, tənzimləmə qanunlarla bağlı dəstək göstərmək, bizneslərin inkişafına köməklik göstərməkdir. Ümumilikdə ölkənin 10 iqtisadi rayonu üzrə 60 KOB dostundan ibarət şəbəkənin yaradılması nəzərdə tutulur. Gəncə və ətraf rayonlarda fəaliyyət göstərən sahibkarlıq subyektləri də KOB dostu ilə sıx əməkdaşlığa dəvət edilir. Jalə Qurbanova, Elgün İsaoğlu, Gəncə.